Yuxuda paxlava görmək müjdə işarəsidir. Çünki belə bir yuxu görənin taleh oyunlarında şansı açılar. Belə yuxu gözlənilməz bir yerdən sevindirici xəbər almağa, xəstə insanın şəfa tapacağına, çətinliklə əl əməyi ilə qazanılan çoxlu halal pula, əldə ediləcək mirasa işarə edər. Yuxusunda paxlava yediyini görmək, müjdəli bir xəbər alacağına, birinə paxlava ikram etdiyini görmək, böyük bir işə başlayacağına, bir nimçə paxlava satın aldığını görmək isə, yaxın bir zamanda əmlak sahibi olacağına işarədir.